Salam Çinarə, hər vaxtınız xeyir olsun. Bəli, sizin də vurguladığınız kimi uçot faiz dərəcəsi ilə bağlı növbəti qərar açıqlanıb. Azərbaycan Mərkəzi Bankı artıq bu istiqamətdə növbəti qərarını verib. Belə dediyiniz kimi 6,5% həddində müəyyənləşib və faiz dərəcəsinin, faiz dəhlizinin yuxarı həddi, aşağı həddi daha doğrusu 5,5%, yuxarı həddi isə dediyimiz kimi 7,5% səviyyəsinə müəyyənləşib. Bu, Azərbaycan iqtisadiyyatı üçün nə vəd edir? Bununla bağlı detalları isə elə hazırda qonağım iqtisadçı Elçin Rəşidov vasitəsilə əldə edəcəyik. Xoş görək Elçin bəy. Detalları buyurun sizdən eşidək. Bu faiz dərəcəsi ümumiyyətlə dünya təcrübəsində mərkəzi bankların əsas alətidir. Faiz dərəcəsini dəyişməklə onlar bu mərkəzi bankların 3 əsas monetar siyasətin 3 istiqamətində də təsir edə bilirlər. Bunlar bazarda formalaşan faiz dərəcəsidir. Yəni uçot dərəcəsini dəyişməklə bazarda formalaşan faiz dərəcəsi məzənniyə təsir edirlər və eyni zamanda inflyasiyaya təsir edirlər. Bizdə hal-hazırda məzənniyə ki fiksə olunmuşdur. Məzənniyə fiksə olanda artıq Mərkəzi Bankın belə bir aləti əlində qalmır. O üstündə heç birinə təsir edə bilmir. Əslində Mərkəzi Bank daha çox özünün bankda deyək ki, bankların pul tələbatına uyğun olaraq faiz dərəcəsini biraz artırıb azalda bilər. Amma uçot dərəcəsinin təsirlənmir belə ki, Azərbaycanda transmissiya deyilən bir şeydir. Uçot dərəcəsinin banklarda formalaşan bazar faiz dərəcəsinə təsiri o çox aşağıdır. Onun da ən böyük səbəbi odur ki, bu istər depozitlərin, istər kreditlərin üzərində çox böyük devalvasiya riski var və devalvasiya riski olduğuna görə transmissiya çox aşağıdır. Və qeyd etdiyimiz kimi məzənniyə dəyişmir. İnflyasiya isə bu dediyimiz səbəblərdən, bunlar artıq rıçaq kimi istifadə oluna bilmədiyindən inflyasiyaya təsirləmir. Belə ki, əsas keçən ildə bizdə inflyasiyanın əsas faktoru idxal olunan inflyasiya oldu. Yəni bir növ dolların başqa Azərbaycanın ticarət tərəfdaşları ilə çarpaz məzənnəsi əsas inflyasiyanı müəyyən elədi. Ona görə burada artıq Mərkəzi Bank həmin məzənniyə dəyişə bilmədiyinə görə biz Mərkəzi Bank da burada inflyasiyanı daha çox təyin edən tərəf yox, izləyən tərəfdir. Elçin bəy, bir əlavə sualım da olacaq. Elə Mərkəzi Bankdan əldə etdiyimiz son informasiyaya görə inflyasiya proqnozu artırıla bilər və bir məqamda var ki, maliyyə bazarlarında əyrilik, yəni gəlirlik əyrisi azalıb. Bu iki istiqamətdə qısa şəkildə şərh etməyinizi istəyəcəm, yekunlaşdıraq. Bəli, maliyyə bazarlarında gəlirlik əyrisinin azalması təbii ki, ən çox burada tələb təklif məsələsidir. Ölkədə biznes fəaliyyətlərin əməliyyatları azaldıqda, kiçildikdə, sahibkarlar daha çox az kredit götürdükdə və bu deyək ki, banklar artıq kredit verə bilmədikdə, amma depozitləri yığıblar, onların bu yandan öhdəlikləri qalıbdır. Yəni bu zaman təbii ki, onların gəlirlikləri azalır. Digər məsələdə isə bu inflyasiya biz qeyd etdiyimiz kimi hal-hazırda dolların özünün deyək ki, İran müharibəsi nəticəsində müharibənin neçə nəticələrindən asılı olaraq məzənnəsinin düşə biləcəyi belə bir proqnoz var və başqa tək o deyil. Digər səbəblərdən də yəni dolların başına gələ biləcək aqibət, yəni bizim hal-hazırda fiksə olunmuş rejim siyasətinin onun nəticəsində o səbəbdən həm də manatın başına gələcəkdir. Çünki onunla birlikdə həmin aqibəti yaşamalı olacaqdır. Yəni bu bundan ibarətdir. Yəni başqa cür Mərkəzi Bank hal-hazırda həmin biz idxal olunan inflyasiyaya heç cür təsir edə bilmir. Təşəkkür edirəm ətraflı şəkildə şərhiniz üçün. Bəli, elə aydın oldu ki, Mərkəzi Bankdan gələn son informasiyaları ekspertimiz vasitəsilə təhlil etdik və uçot faiz dərəcəsinin 6,5% müəyyənləşdiyi bildirilib. Eyni zamanda faiz dəhlizinin aşağı həddi 5,5%, yuxarı həddi isə 7,5% qədərində müəyyənləşib. Elə bununla bağlı informasiyalara diqqətinizə çatdırmış olduq. Söz yenidən sizdədir. Təşəkkürümü bildirirəm Rəqsanə məlumatı bizə çatdırdığına görə.